Gel. Gel kızım. Gel otur burada. Tam istemiyorum. Melek, biz tanıştık. Tanış ol. Evimizin büyüğü şahzadenin. Gel bura görüm. Başa düşmedim. Ben başa düşmedim. Bu ne demekdi? Mən saymırsınız? Nazilə xala, uşağın yanında belə danışma. Olsun da uşaq burada. Götür apar uşağı buradan. Ümumiyyətlə bu evdən çıxar da apar onu. Nazilə bəsdir. Sən sus, sən danışma. Mələk, gəl qalxaq yuxarı biz, gəl. Nazilə, uşağın yanında ayıb da axı. Ayıb sən qızın eləyir. Utanmır, əli götürüb evə də gətirib. Nazilə bəsdir. Şahzadə xanım, siz mənə başa düşmürsünüz, e? Nazilə, biz bu söhbəti danışmışıq. Nə olsun danışmışıq? Danışmaqla bir şey bitmir. Mən o uşağı bu evdə istəmirəm. Həm dostu, da olan olub da, neynəmək olur? Başqa yolumuz da yoxdur bizim. Necə yanı yoxdur? Necə yanı yoxdur? Bəlkə sənin də qıraqda uşağın var, hə? Görürəm, belə ürək açıqlığı ilə qəbul edirsiniz, e, o uşağı? Heç dəxli var. Buna söhbət deyirsən. Niyə dəxli yoxdur? Dəxli var. Nazilə. Uşaq burada qalacaq, bildin? Götür bunu görüm. Məktub axtarırsan, hə? Bilirsən bu dünyada insanın canını ən çox nə yandırır, nə incidir? Onun ən yaxın doğma bildiyinin arxasınca iş görmək. Aygı, səndən heç gözləməzdim, Əcər. Heç. Sən məndən niyə gizlədirsən, e? Demək bildiyim bir şey var ki, gizlədirəm də. Elə demə, heç də yoxdur. Doğmam deyirsən, amma gizlədirsən. Sən bu elədiyinə heç nə ilə haqq qazandıra bilmərsən. Sən də məndən heç nə gizlədə bilməzsən. Mən bütün həyatımı özüm üçün yaşamamışam. Mən bütün həyatımı Humaya sərf eləmişəm. Nədir? Yoxsa peşman olmuşsan elədiklərindən? Mən elə demək istəmədim. Yox, yox. Mən səni çox gözəl başa düşdüm. Demək istəyirsən ki, sən mənə görə, Humaya görə öz həyatını yaşamamışsın. Məhv eləmişik sənin həyatını, hə? Əcər, bir şey yadında yaxşı saxla sənin həyatın. Nadirlə Aydına görə məhv olub. Nadiri qatma ortalığa. Onun heç bir günahı yoxdur. Yoxdur, yox! Yox! Oğlan! Yox! Alay başca başladım. Ağır! Ona toxunma. Yavaş yavaş, gəl onda qalq yox. Yaz, qalır sən. Vay, görmə, dün kim eləyib? Dura bilərsən bir. Mənə bu, bir nəsə deyə bilərsən, nə oldu, necə oldu? Heç nə. Evə gəldim, gördüm bir nəfər qapının ağzında nəsə qoymaq istə. Dedim, kimsəyə düşdüm arxasınca, başladı qaçmağa. Başım bana qoyur. Gəl, gəl yavaş bir şey. Evə gedək, qalanın evdə danışaq. Şahzadə xanım. Nazilə, bu söhbət burada bitdi. Mənə bir cəzə ver. Necə bitdi? Nədir? İstədiyimizə çatdınız? Nazilə, heç kim istəmirdi bu vəziyyəti. İstəyirdi. Əsas da sənin arvanın istəyirdi, Dilbər istəyirdi. Nazilə. Nədir? Düz deyirəm də, gedib qızımı öyrətdin ki, onu götürüb gətirsin evə. Şahzadə xanım, mən heç vaxt sizə qarşı pis olmamışam. Nədimizi canla başla yerinə yetirmişəm. Budur mənim çox sağ olum. Nazilə. Bir dəqiqə deyən görüm. Gözlə görüm, nə deyir? De, ürəyimi boşalt. Şahzadə xanım, mən həmişə sizə hörmət eləmişəm. Siz mənim böyüyüm olmuşsunuz. Amma
Budur məni çox sağ olunuz, hə? Məni tapdalayırsınız, budur. Yaxşı Nazilə, mən neyniyim? De. O uşaq bu evdən getməlidir. Qurban olum, mən o uşağı çölə ata bilmərəm. Hələ o Səlmin uşağıdır, heç ona görə ata bilmərəm. Yaxşı eləyirsiniz. Əcəb eləyirsiniz. Kimdir Nazilə? Nazilə kimdir ki? Boş-boş danışacaq özü üçün və salam da. Nazilə kimdir ki? Nazilə tapdalamaq da olar. Ağzıma gələn demək də olar Nazilə. Bu boyda hörməti yoxdur bu evdə. Bu boyda hörməti yoxdur Nazilənin bu evdə. Gördüyün elədiyin hərəkəti. Yaxşı eləmsən sən. Səlim, get Nazilə'yə yalvar. Onu razı salmağa çalış. Mən səni Nazilə'və haqq qazandırıram. Get. Get həm ona sahib dur, həm də uşaqla. Bütün günahlar səndədir. Bu evdən gedəsi bir adam var. O da sənsən Nazilə yox. Get. Yaxşı. Sənə başa düşürəm. İstəməzdim belə bir şey olsun. Mələk. Quzum, biz belə danışmadıq axı, hə? Məni heç kim istəmir, görmədin. O nə sözü deyirsən, hə? Necə heç kim səni istəmir? Münəvvər, Münəvvər ayaqlanı çək. Gör, nə deyir? Deyir, məni heç kim istəmir. Sən Nazilə xalan deyirsən. Elə bilsə Nazilə xalı heç məni çox istəyir. Düz deyirəm, Münəvvər. Hə? Deyirəm, Nazilə xala hamla belə danışır, hə? Hə, Nazilə xala heç kimi sevmir. Bax, hamı səni çox istəyir. Gördün Şahzadə nənə səni necə xoş qarşıladı? Ona mən demişdi. Demişdi, hər şey hazır ol. Bax, quzum, biz həmişə sənin yanında olacaq. Heç nədən qorxma, yaxşı? Həmişə? Hı-hı. Əlbəttə həmişə sənin yanında olacaq. Mən, anam, atam, bacım. Mən hamını istəmirəm. Mən anamı istəyirəm, darıxmışam anam ötürü. Nə var, yaxşısan? Gedək biz həyətdə gəzək biraz. Hə. Gəl, gedək gəzək. Nə olub sənə? Nə bilim, bilirəm ki. Münəvvər, səbəbsiz yerə telefonlarıma cavab verməyib. Bəlkə nəsə edimsə xəttinə deyəmirsən? Yox, yox. O nədirsə onu özüm əll edəcəm səhər. Sən öz məsələri danışaydın oğlum. Sən neyini, nə olub, nətər olub bu? Kim eləyib? Bilmirəm, ikimiz hər ikimizi tanıyır. Sən də, mən də. Hələ bəlkə Aydın eləyib. Aydın? Aydın. Adam tuta bilər. Bilmirəm, önəm bəlkə də odur, bəlkə də o deyil. Əşin, nədirsə üstü geçdiz asacaq. Yenə də məncə boş bıraxmasan. Bugün başı vəzən sağ olarım. Ya, nə, nə, nə olur? Allah eləməsin, bir iş başıma gələr. Başqa şey olar. İçimə qurt saldı, nə? Aydındır, yoxsa yox, bilmədim. Bəlkə də Humaydı. Adın çək, qulağım var. Hə, Humay. Səbəb? Yaxşı. Səbəb danışar bunda. Sağ ol. Nə deyir? Sənə vurdurduğuna görə peşman olub? Yox, görüşmək istəyir sadəcə. Hər nə olur olsun, Nazilə. Süfrədə bir yerdə oturmaq lazımdır.
Oldu Şahzade Hanım. Nazile. Ben işe gidirim. Size nuş olsun. Nazile. Sabahın hayır kızım. Şehzade nene, xatır bize değinmesin ama vallahi düz eləmirsiniz. Güneş. Ne de düz deyirəm de. Mən təsəvvür elə bilmirəm. Tutaq ki, sənin başqa qadından övladın ola, gəlib masada onunla bir yerdə oturur, mən də qəbul eləmərəm. Güneş, bu nə danışıqdır uşağın yanında? Ne de düz deyirəm de. Mən özümü Nazilə xalanın yerinə qoyuram, onu da başa düşürəm. Sen desen hattı başırsan ha. Ben olan deyirəm Şəhzadənə. Sen qələt eləyirsən olanı deyirsən. Çıx otaqdan. Sen otur. Nənə. Otur. Sen yemek yemelisin. İstemiyorum. Melek yemek yemeye lazımdır. Melek! Kardeşimin ölümüne göz yumdum. Evli oğluyla ben Aynur'la görüştüm. Ben onun hayatını dağıttım. Onun ölümüne hastalığı sebep olsa da ama bütün günahlar mendedi. Neyse. Ha, geçen defa da soruştum cevap vermedim. Eğer DNT analizlerin cevabı biz istediğimiz gibi olmasa onda ne diyeceksin? Halit, eğer cevaplar ben diyen olmasa da bunu hiç kes bilmeyecek. Ben Aynur'un hayatını dağıttım. Ama kızının hayatını mahvedeyim bilmem. Ham o kızı benim kızım kim bilecek? Ben de senden bu cevabı da gözleyirdim. Başka türlü olabilmez. Nazlı'ya da keçtiği söz geçer. Kabul eder. Narahat olma Selam. Her şey düzelecek. Bak keçtiği can Nazlı'ya da kabul edecek. İnşallah. Yaxşı, ben gelirim hastahaneye. Cevabı görmeliyim. Belki ben de gelirim. Yok, ihtiyaç yok. Sen bu... güneşi başa salabilmedin de. Nene yılanın göre dururdum da. Vaxtında baş salmaq lazımdır, vaxtında. Sonra gec olar. Yaxşı, danışarım. Bilirəm nə fikirləşirsən. Fikirləşirsən ki, daha günəşi özünü almasan da nə deyinirsən. Ona görə danışmırsan.
Yok nene. Yok valla. Eleşip fikirləşmirəm, narahat olma. Danış oğul, danış. Yaxşı. Sakit danış. Heç mən də istəmirəm ondan sərt danışasın. Bu sənin ikinci ailəndir. Ailənin təməli möhkəm olmalıdır oğlum. İstəmirəm ikinci dəfə ailəm dağılsın. Baş istənim. Narahat olma. Həmişə istəmişəm ki, ailəm möhkəm olsun. Bir-birinin arxasında dursun. Bütöv olsun. Ama ben bunu bacarmadım. Ateş. Nene. Bazen istediğimiz her şey olmur. Sən bildin də işin nədən ibarətdir? Bəladır mənim. Sən bildin, işində biraz məsuliyyətli ol. Bu kimdir? Rəhimdir, təzə işçidir. Elə ki, Fazıl'ı gündəşməsin. Fazıl'ı tanıyırdım mı? Xeyr. Rəhim, sən gedə bilərsin. Olmadı mı? Bəlkə işçilərin yanında normal danışasan. Nədir? Müdür kesilə deyil. Boş-boş danışma. Alo, eşidirəm. Nətər alınmadı? Biz axı danışmışdıq. Allah bağın çıxarmısınız siz. Alo. Heç kəs bizimlə işləmək istəmir. Belə də olmalıdır da. Çünki tək başına iş görürsən, ona görə. Sən ala, Nadir. Boş-boş danışma. Qulaq as mənə. Bu şirkət tək səninki deyil. Onu yadında saxla. Hara getdin, gələ mənlə gedəsən. Belə getsə batıracaqsan. Mələk, nə olur? Mən bu evdən gitmək istəyirəm, gitmək istəyirəm. Quzum, belə eləmə. Mən qalmaq istəmirəm, heç kim istəmirəm, gitmək istəyirəm. Apar da mən burdan. Mələk, anan dediklərini yadından çıxartdı. Çıxartmamışam, amma nə olur, nə olur apar mən burdan. Qalmaq istəmirəm. Yaxşı, bir yer var, ora gedək. Sən mənə inanırsan, hə? İnanırsan mənə? Hə. Onda hazırlaş, bir yer var, ora gedək, hə? Gələ. Münəvvər, bir dəqiqə bura, gəlişim var sənə. Vaxtım yoxdur. Münəvvər. Gəl, burada işin var sənə. Qarş, qızın qolunu bıraq da. Kamran, narahat olma. Dərsə git, gəlirəm. Dəqiq. Bu nə hərəkət edirsin? Saymırsan sən mənə? Sən yaxşı bilirsən, niyə belə eləyirəm? Mən başa düşürəm, niyə belə eləyirsən sən? Gəlmirsən işə, çıxıb gedmirsən, telefonlarıma cavab vermirsən. Niyə belə eləyirsən sən? Ged onu köhnə sevgilindən soruş. Nə?
Ben. Sağ olun Yaşım. Sağ olun. Necesiniz? Şükür. Siz? Yaxşı. Kız necədir? Kız yaxşıdır ama... ...qəbul eləməyi də çətinlik çəkir. Ha, başa düşürüm. Ama narahat olmayın, zamanla düzələcək. İnşallah. Nə cəb gəlmişsiniz? Analizlərin cavabını götürmək üçün. Hə, buyurun. Uşağına bağlı nəsəb çətinliyimiz olsa, mənə deyərsiniz, yaxşı? Yaxşı. Sağ olun. Xəstəxananın qarşısında. Otağıma qalq da. Yox, yuxarıda ürəyim sıxılır. İstəyirsən, sən üç aşağı burada oturaq. Yaxşı, düşürəm. Yaxşı. Sağ ol. İstəyirsən gedək kafeyə. Yox, elə burada danışaq. Oturaq. Yaxşı. Sağ ol. Fatih xan buradadır. Güneş, sen neyinəmək istəyirsən? Neyinədim ki? Özün başa düşmürsən, hə? Deməmişəm sən ailə məsələlərinə qarışma. Söz eşitmirsən sən? Başa düşmədim, mən öz fikrimi deyə bilmərəm. Öz fikrimi, uşağın yanında, hə? Fikirləşmədin ki, uşaq nə fikirləşə bilər, hə? Mən sözümü uşağa demədim ki, Şəhzadə nənə dedim. Hər kimə dedin. Sənə demişəm ailə məsələlərinə qarışma. Axırıncı dəfə də deyirəm, bir vaxt inci ilə başladı. İndi Şahzadə nəniyə keçmişsən? Təzə gəlin sən özü, təzə gəlin kimi ağır. Niyə mən bu ailədən sayılmıram da? Sayılırsan, sayılmırsan o başqa məsələdir. Bilmədiyin çox şey var. Düz eləmirsiniz. Düz eləyirik ya yox, sənə aidiyyatı yoxdur. Burnu və əri yerə soxma, vəssalam. Təzə gəlin sən, gəlinliyi belə. Mən bu evə təzə gəlsəm də səndən çox şey bilirəm. Ha. Sən Allah, bağışla. Sənin bildiyin, mənim bilmədiyim nə var? Hə, Günəş? Deyin. Di də, danış. Ay, sağ ol. Ona görə, axırıncı dəfə deyirəm sənə, burnuvu hər yerə soxma. Bir də ailə məsələlərinə qarışma, vəssalam. İşdin? Hə? İşdin, mənə cavab ver. Sənə xəbərim var ki,
ki... ...kardeşin adam öldürü. Ne? He... Ateş. Özde nenevin isteğine. Nihat, ben çok tekim. Derdimi danışmağa hiç kim yoktu. Eve yine Arzu var idi. Arzu da böyle olandan sonra tamam pis olmuşam. Yok, sen öyle başa düşme ki ben sana problem yaratmaya gelmişim. Ya senden neyse gözlüyorum. Böyle değil. Sadece yanına gitmeye hiç kimim yoktu. Bas Hacer hala. Hacer hala en evvelki kimi değil. Ondan evvelki kimi mehriban olabilmirim, yakın olabilmirim. Anan Aygün. Nihat Besti. Sen de onun beni anam olduğunu her defa hatırlatma. Bilirim, bilirim anamdı ama kabul edebilmirim. Başa düşürsen hazmedebilmirim, bacarmıram. İstirem onunla doğma oğlum, ona yakın oğlum, ona dertlerimi danışım. Ele bilirsin cehd edemiyorum. Cehd edeyim ama alınmır. Bacarmıram, alınmır Nihat. Herden düşünürüm ki benim en güzel vaxtlarım uşaqlık vaxtlarım olub. Keşke yine de uşaq olardım. Seninle geçirdiğim uşaqlığa qaydardım. Yaxşı, ağlama. Kim derdin demeye geldi? Başka hiçbir şey. Onda gidin sohbetinizi eleyin. Kim deyip bunu sana? Sevda. Sonra da ahırda hastalandı. Bugünden sen benim için ölmüşsün. Deli olur lan bir nefer özünden söz çıkardır ha? Değil mi sen ki sevgili olmuşum? Nadir bizim yakışılığımızı istiyor. Çünkü benim için hikmet hatta adam daha yoktu.